Herkese salam, kanalıma hoş geldiniz. Müğənni Aysun İsmailova qızı sevgi ilə paylaşım edib. Aysun xanımın paylaşımını təqdim edirəm, buyurub izləyə bilərsiniz. Yeni xəbərlərimizi izləmək üçün kanalımıza abunə olmağı, videolarımıza like etməyi unutmayın. Hər vaxtınız xeyir olsun. Əziz Nabran əhli, sabah Elfara oteldə sizin görüşünüzə gəlirəm. Keçən il Nabranın rekord sayısını biz vurmuşduq 1400 nəfərlə. İnşallah ki rekordumuzu özümüz yeniləyərik. Hər birinizi gözləyəcəm. Sizinlə görüşmək üçün səbirsizlənirəm. Sabah axşam inşallah Nabranda Elfara oteldə hər birinizlə görüşə gəlirəm. Ay, çox heyecanlıyım. Bir il sonra təkrar Nabran əhalisi ilə görüşəcəyik. İnşallah ki möhtəşəm bir gün keçirəcəyik, möhtəşəm bir görüş keçirdəcəyik. Əyləncə dolu, pozitiv, bol-bol şəkillər çəkdirəcəyik. Biraz dərdləşəcəyik. Ürəyim doludur, gəlirəm orada sizlə söhbətləşməyə. Кызым, вкусно, кызым? Приятного аппетита. Сергей, скажи спасибо. Pou. Allah biabır olduq. Allah biabır olduq. Ay qaraçı. Kızım, kompot тоже пей. Помидор yok, помидor. Огурец. Ne xalalar sənə dedi? Aynen. Şeker kurban oğlum ben. Sen ne dedin? Sen kimin kızısan? Ayşe'nin. Uyuyorsun Aysun senden ötürü. Sevgi, yemeğini kim pişirdi? Ana. Tatlıdır. Ətcə verdi ana. Hə qızlar, demək bugün bütün günü baxım günümdür. Gəldim lazerə, axır ki uzun aradan sonra. Zaqarlı dərim olsa da IVP lazeri dərini yandırmır. Qaşımı aldırdım. İndi qalxıram masajıma. Bir sözlə bugün